Noyabrın 26-sında Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi Landmark Biznes Mərkəzində yeni qrant proqramına dair informasiya sessiyası təşkil edib. Proqram Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafı sahəsində layihələrin dəstəklənməsinə yönəlib. Qrantlar demokratiya və insan hüquqları sahəsində davamlı inkişaf məqsədinin həyata keçirilməsində qeyri-hökumət təşkilatlarının iştirakının dəstəklənməsi layihələrinə təqdim olunacaq. Üç istiqamətdə layihələrin maliyyələşdirilməsi nəzərdə tutulur. Birincisi, demokratiya və insan hüquqları sahəsində qanunvericiliyin təkmilləşdirilməsinə, xüsusən söz və fikir azadlığının müdafiəsinə, korrupsiya ilə mübarizəyə, dövlət işlərində daha çox vətəndaşın iştirakına, ədalətli seçkilərin keçirilməsinə yardım göstərilməsidir. Bu layihələr qanunvericiliyin təkmilləşdirilməsi məqsədi ilə hökumət qurumları ilə dialoqu nəzərdə tutur. İkinci istiqamət əhalinin insan hüquqları və hüquq müdafiə strukturları barədə məlumatlandırılmasıdır. Nəhayət, üçüncü istiqamət ətraf mühitin mühafizəsi ilə bağlı hüquq sahəsində fəaliyyət layihələridir. Sözü gedən sahələrdə vətəndaş cəmiyyətinin fəaliyyəti, əhalinin məlumatlandırılması, qanunvericinin monitorinqi, mövcud problemlərin və nöqsanların aradan qaldırılması üzrə araşdırılmaların aparılması və konkret təkliflərin təqdim olunması layihələri çərçivəsində həyata keçirilə bilər. Demokratiya və insan hüquqları sahəsində Avropa aləti xətti ilə layihələrə 1,2 milyon avronun ayrılması nəzərdə tutulur. Layihələrin hər biri 50-150 min avro miqdarında ola bilər. Davamlı inkişaf məqsədinin həyata keçirilməsində qeyri-hökumət təşkilatlarının iştirakının dəstəklənməsi üzrə layihələrə gəlincə, onların ümumi məbləği 700 min avro təşkil edir. Hər layihə 50-150 min avro təşkil edəcək. Davamlı inkişaf məqsədinin həyata keçirilməsində qeyri-hökumət təşkilatlarının iştirakının dəstəklənməsi çərçivəsində davamlı inkişafa nail olma məqsədi ilə iqtisadi və sosial hüquqların müdafiəsi sahəsində layihələr maliyyələşdiriləcək. Söhbət təhsil, səhiyyə, icmaların inkişafı sahəsində problemlərin həllindən gedir. Layihələr regionlarda spesifik qrupların, əlillərin, gənclərin, azlıqların dəstəklənməsinə yönələ bilər. Bütün layihələr yalnız qeyri-kommersiya hüquqi şəxslərə ayrılacaq. Qrant alıcıları minimum daha bir tərəfdaşı regionlardan qeyri-hökumət təşkilatlarını cəlb etməlidirlər. Layihənin dəyərinin ən azı 10%-i digər donor tərəfindən maliyyələşdirilməlidir. Layihələrin konsepsiyalarının təhvil verilməsinin son müddəti 11 fevral 2011-ci ildir.